şahidimizin balaları dünyaya geldi, ikizleri. Şükürler olsun. Şahitlerin yerinde. Allah anasını da korusun, balalarını da korusun. Ananın başını üstü eskiyle. İlk dəfədir ki, biz əməliyyat sırasında girib sevinməyə vəznə bağlamışıq. İkizlər dünyaya gəldi, qızlardı, gözəl nur topu kimi, yəni qız uşaqları. Amma yəni ananın fəryadına dözmək olmur. Yəni doğrudan da əməliyyatımız ancaq ağlaşma ilə keçdi. Qızımız fəryad edirdi. Mən kimə sevindirim, kimə nə deyim, övladlarımın sevincini heç kimlə bölüşə bilməyəcəm artıq. Bu şeylər dözülməzdir. Həqiqətən də müharibə olmasın artıq, yəni dözmək olmurdu. Çox çətin bir acıdır. 25 yaşında gənclik ana. Yəni, 4 uşağa necə baxacaq? Sabaha necə olacaq? Hər şey yaxşı olacaq, amma atasız. Bir sevən bir cütlük, gözəl bir sevgi yaşayan bir cütlüyün sonu bu.